Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan ve snayper tüfənglərdən de istifadə etməklə sutka ərzində atəşkəs rejimini 69 dəfə pozub. Bu barədə bir qaza Müdafiə Nazirliyindən məlumat verilib. Ermənistan Respublikası Bird rayonunun Akepar, Mozaskex ve Çınarı kəndlərində yerləşən mövqelərdən Tovuz rayonunun Əlibəyli, Ağdam ve Çoxan Nəbi kəndlərində yerləşən mövqelərimiz atəşə tutulub. Tərtər rayonunun işğal altında olan Göyarx, Ağdam rayonunun Yusifcanlı, Mərzili, Füzuli rayonunun Qaraxanbəyli, Aşağı Seyid Əhmədli, Qarqon, Kürdülər, Horadiz, Cəbrayıl rayonunun Mehdili kəndləri yaxınlığında, həmçinin Goranboy, Tərtər, Ağdam ve Füzuli rayonları ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqelərdən də ordumuzun mövqeləri atəşə tutulub.